Ey dağları göylere salam veren zor ülke. Nedir senin üstünde o karanlık, o kölge? Cennetlerin köfseri tek pakize, sedeflerin danesi tek teptaze. Ağ suların dağda kanat açarken, damcıları yağmur kimi uçarken, neden söyle ağlar kimi indiyen, düşmən mi var dört tarafı dinleyen? Senin polat yüreğini ezin ezin ezenler, başın üstte at oynadıp küreğinde gezenler, senin abad torpağını berbat eden ağalar, neden seni bir kul kimi hey kırmaçlar, gamçılar? Ne için senin məğrur sesin reddol demir onlara? Ne için senin azat könlün nicat vermir kullara? Ne için kısas bulutları sellerini yağdırmaz? Ne için kuvvet, güç tanrısı var sesiyle haykırmaz? Kaşkaylar İran'ın cənubunda Hind okyanına yakın ərazidə daha çox dağlıq yerlərdə yaşayırlar. Sayları son hesablamalara görə 2 milyondan yuxarıdır. Tarixi salnamələr Kaşkayların çox döyüşkən, qoçaq, çöl bayır adamı, eləcə də incə ruhlu insanlar olduğundan xəbər verir. Kaşkay sözü qoçaq, qaçaq mənasını versə də, bir çox alimlər onları məşhur Kaşkarlarla, daha bir Türk toplunun adı ilə bağlayırlar. Kaşkay dili Orta Türkçəmizin ən şirin Xaqaniyə ləhcəsinə yaxındır. Azərbaycan Türkçəsində gözəl anlaşılır. Tarixi yazılar Elxani hökmdarı Hülakü xanın dövründə 1256-65-ci illərdə Kaşkayların qəhrəmanlığından ağız dolusu söz açır, döyüşkənliyini, qələbə əzmini öyür. Onların yayda Şiraz ətrafa yaylığa çıxdığından, qışda Fars körfəzinə yaxın qışlaq yerlərindən danışır. Üç ciltlik Kaşkay tarixinin müəllifi Şiraz Universitetinin professoru Mənoçör Kəyani öz kitabında bu elin toplunun qədim tarixi ilə yanaşı bugünündən söz açır. Qədim dastanlara ağız ədəbiyyatını adət ənənələri araşdırır. Kaşkay ellerinden qələmə alınan Köroğlu dastanının bir variantında Qəssaboğlu Eyvaz Kaşkay xanın oğlu kimi təqdim olunur. Soy köklərinə son dərəcə hörmətlə yanaşan Kaşkayları adətən milli geyimdə görərsən. Gəzintilərdə, adi məişətdə elə bu filmdə olduğu kimi.